Mərhəmətli və rəhimli Allahın adıyla, xeyriyyəçi Abdulxaliq bəyin dəstəyi və Əl-Baraka Cəmiyyətinin vasitəçiliyi ilə Yəmənin Taiz şəhərində su tankeri layihəmizi uğurla icra etdik. Susuzluqla mübarizə aparan bölgədə 3 böyük su tankeri vasitəsilə təmiz içməli suyun paylanılması həyata keçirildi. Bu yardım kampaniyası çərçivəsində Cəbəl, Əl-Hənəfi və Əbu Səid məhəllələrində məskunlaşan ümumilikdə 110 ehtiyac sahibi ailənin su ehtiyacı qarşılandı. Azərbaycanlı qardaşlarımızın bu xeyirxah addımı Yəmən xalqının üzündə təbəssümə çevrildi. Allah xeyriyyəçimizdən və vəsilə olanlardan razı olsun.